Vaxtında sizə dedim ki, Azərbaycanın tarixi torpaqlarından rədd olub çıxıb gedək. Amma heç biriniz məni eşitmədiniz. İndi isə aldığım xəbərə görə seçilmişlərdən ibarət Azərbaycan hərbi qoşunu Qarabağa doğru yaxınlaşır. Edir, dayan görüm. Hazır ol. Siz erməni dıqaları, hamınızı öldürəcəm. Köpək uşağı. Dıqanınıza bələnin, geri dənə Qarabağdan çıxın. Ne gözəldir. Uğraş da sizin ananızı. Uyanla. Əşhədü. Emir Fedeyev, taxta bak! Bu içine pul! Seçilmişlerden ibaret ordu cemi gün yarıma bütün Qarabağı işğaldan azad etdi. Və bununla da Ermənistanın kitabı bağlandı. Başımız sağ olsun.